Qəbələ suvarma sistemləri idarəsi tərəfindən rayon ərazisindən axan və zaman-zaman sel təhlükəsi yaradan dağ çaylarında sahil mühafizə tədbirləri görülür. Bu məqsədlə Dəmirəparan çayın sağ sahilində daş beton bənd vurulur, çay məcraları buldozerlərlə təmizlənir. Qəbələ rayon ərazisində əkinə yararlı torpaqların və yaşayış məntəqələrinin mühafizəsi üçün 15 kilometr məsafədə tikilmiş əsas sahil qoruyucu daş beton bəndlər mövcuddur. Bundan başqa sel təhlükəsinə qarşı 2021-ci ilin 9 ayı ərzində 22,7 kilometr məsafədə 447,000 kubmetr məcra təmizləmə işləri görülüb. Əlavə olaraq 91 kubmetr qabiyon bənd, 28 kubmetr şax daş bənd vurulub. Qəbələ suvarma sistemləri idarəsinin əsas fəaliyyət sahələrindən biri Qəbələ rayonunda mövcud olan gür sulu çaylardan Qəbələ rayonunun ərazisinin, torpaq sahələrinin, ümumi inzibati ərazinin sel sularından mühafizəsi məsələsidir. Bu məsələ daim idarənin diqqət mərkəzində olur və dövlətimizin ayırdığı vəsait hesabına bu sahədə ciddi işlər görülür. Belə ki, bugün durduğumuz Dəmirəparan çayı Qəbələ rayonunun ən gür sulu çaylarından biridir. Bugün çayın sağ sahilində 2021-ci il ərzində 905 kubdan artıq əsaslı bənd vurma işləri, təmir işləri aparılmışdır və gördüyünüz kimi bugün də bu işlər davam etdirilir. Bundan başqa digər gür sulu çaylarımız olan Bum çayı, Həmzəlli çayı, Tikanlı Qara çay kimi çaylarda da müntəzəm olaraq çay da məcra təmizləmə işləri həyata keçirilir. Və bugünə qədər deməliyəm ki, ümumiyyətlə 2021-ci ildə Qəbələ rayonunda 23 kilometrə qədər yaxın məsafədə 405 min kub metrdən artıq məcra təmizləmə işləri aparılmışdır və bugün də işlər davam etdirilir. Kanallarda su itkisinin qarşısının alınması məqsədi ilə bugünə qədər 13 kilometr məsafədə təsərrüfatlar arası kanala beton üzlük çəkilib. 2021-ci ildə bu işin davamı olaraq 1800 paqon metr məsafədə kanala beton üzlük çəkilməsi planlaşdırılıb və hazırda işlər davam edir. Qəbələ suvarma sistemləri idarəsinin adından da göründüyü kimi əsas ana vəzifəsi Qəbələ rayonunda fəaliyyət göstərən kənd təsərrüfatı məhsulu istehsal edən kəndli fermer təsərrüfatlarını suvarma suyu ilə təmin etməkdən ibarətdir. Bu məqsədlə Qəbələdə 972 kilometr kanal və axlardan 12 suvarma mənbəyindən ibarət olan bir suvarma şəbəkəsi ilə biz əhaliyə xidmət edirik. Hər il olduğu kimi bu ildə ilin əvvəlindən əsas başlayaraq magistral kanallarda ardıcıl olaraq təsərrüfatlar arası və təsərrüfat daxili kanallarda suvarma mövsümünə hazırlıq məqsədi ilə lildən və kolkosdan təmizləmə işləri aparılır. 2021-ci ilin 9 ayı ərzində bu məqsədlə 120 kilometrdən artıq məsafədə 383 min kubmetr həcmində lildən və kolkosdan təmizləmə işləri aparılmışdır və gördüyünüz kimi bugün də bu işlər davam etdirilir. Qeyd edək ki, 2021-ci ilin 9 ayı ərzində Qəbələ Suvarma Sistemləri İdarəsi tərəfindən 7 ədəd hidrotexniki qurğu, 1 ədəd hidrometrik post və inzibati idarə binası cari təmir edilib. Bundan başqa, idarənin balansında olan 115 ədəd subartezan quyusundan ikisi əsaslı, ikisi isə cari təmirə dayandırılıb. Hazırda 111 ədədi istismara tam yararlı vəziyyətdədir.